Füzuli Xocavənd istiqamətində gedən döyüşlərdə yaralanmışam. Hal-hazırda işləmə qabiliyyətim zəifdir, işləyə bilmirəm. İkinci Qarabağ müharibəsinin qazisi Rəhimov Anar xəstə anasının müalicə ehtiyacı olduğunu deyir. Yaralandıqdan sonra işləmək qabiliyyəti olmayan qazi anasının müalicəsi üçün ölkə rəhbərliyinə və aidiyyəti qurumlara müraciət edir. Mən Rəhimov Anar İlqaroğlu, 2-ci Vətən müharibəsinin iştirakçısı 44 gün gedən döyüşlərdə iştirak etmişəm və Füzuli Xocavənd istiqamətində gedən döyüşlərdə yaralanmışam. Hal-hazırda işləmə qabiliyyətim zəifdir, işləyə bilmirəm. Müraciətim cənab prezidentimədir, Mehriban xanımadır, bir də aidiyyəti qurumlaradır. Xahiş edirəm mənə köməklik etsinlər, anam ağır dərəcədə xəstədir və kirayədə yaşayıram. Kirayə pulunu ödəyə bilmirəm, dərmanları ala bilmirəm. Xahiş edirəm, mənə kömək eləsinlər.